Sonra Prezident İlham Əliyev və Avropa Komissiyasının Prezidenti Ursula von der Leyen mətbuata bəyanatlarla çıxış etdilər. Hörmətli xanım Prezident, hörmətli xanımlar və cənablar, ilk öncə mən Avropa Komissiyasının xanım Prezidentini və Avropa İttifaqının nümayəndə heyətini Azərbaycanda salamlamaq istərdim. Bugün bizim geniş əhatəli və qarşılıqlı maraq doğuran məsələlərə aid çox yaxşı müzakirəmiz oldu. Biz bugün gündəliyimizdə dayanan bütün məsələlərə əhatə etdik. Avropa İttifaqı ilə Azərbaycan arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun imzalanması mərasimi oldu. Enerji sahəsində apardığımız fəal əməkdaşlığın 15 ildən artıq tarixi var. Bugünkü memorandum aramızda imzalanmış birinci sənəd deyil. Biz 2006-cı ildə anlaşma memorandumunu və 2011-ci ildə Cənub Qaz Dəhlizi ilə bağlı birgə bəyannaməni imzalamışıq. Bir sözlə, yaxşı tarixçəmiz və nailiyyətlərimiz var. Azərbaycanın başlatdığı və Avropa İttifaqının, o cümlədən tərəfdaşlarımızın dəstəklədiyi enerji layihələri Avropanın enerji xəritəsini tamamilə dəyişir. Biz neft hasilatı ilə başladıq, sonra qaz hasilatına keçdik. Xəzər dənizini Qara dəniz və Aralıq dənizi ilə birləşdirən neft kəmərini çəkdik. Əlbəttə ki, 3500 km uzunluğu olan Cənub qaz dəhlizi boru kəməri sistemlərini inteqrasiya etdi və bununla təbii qazımız Avropa qitəsinə çatdırılır. 2 ildən az müddətdə Cənub qaz dəhlizi tam gücü ilə işləyir. Bütün segmentlər istismar olunur. Biz bu əməkdaşlığın müsbət faydasını artıq görürük. Enerji təhlükəsizliyi məsələləri bugün heç vaxt olmadığı qədər vacibdir. Avropa İttifaqı ilə Azərbaycan arasında enerji sahəsində uzun müddətli, proqnozlaşdırılan və çox etibarlı əməkdaşlıq təbii ki, böyük nailiyyətdir. Bu il biz Avropa İttifaqı ilə Azərbaycan arasında bir çox sahələrə əhatə edən, o cümlədən neft, qaz və bərpa olunan enerji mənbələrini, hidrogeni, enerji səmərəliliyini və digər məsələləri nəzərdə tutan enerji dialoguna başlamışıq. Azərbaycanda bərpa olunan enerjinin istehsalı sahəsində böyük potensial Avropa İttifaqı tərəfindən artıq yüksək dəyərləndirilir. Biz külək və günəş enerjisinə artıq sərmayə qoyuluşu prosesinə başlamışıq. Potensialımızla bağlı artıq ilkin qiymətləndirməni aparmışıq. Deyə bilərəm ki, Qarabağın və Şərqi Zəngəzurun azad olunmuş ərazilərində günəş və külək enerjisinin potensialı 9200 megavatdır. Xəzər dənizində külək enerji potensialı isə 157 gigavata bərabərdir. Bir sözlə, bizim nəhəng resurs ehtiyatlarımız var. Bundan əlavə, əlbəttə ki, gələn illər ərzində istifadə edəcəyimiz yeni qaz yataqlarımız var. Bununla qaz hasilatını artıracaq. Bərpa olunan enerjidən istifadə edərək, biz ixrac üçün daha çox qazı təmin edəcəyik. Bu, səylərimiz sayəsində yaradılmış və Avropa İttifaqının dəstəklədiyi çox üstün vəziyyətdir. Bugün imzalanan memorandum gələcək üçün bir növ yol xəritəsidir. Nəzərə alsaq ki, əvvəlcə planlaşdırdığımız bütün məsələlər tərəfimizdən icra olunub, əminəm ki, böyük uğurlara bundan sonra da imza atacağıq. Bugün müzakirə etdiyimiz digər məsələlər sırasında şəbəkələrin qurulması məsələsi oldu. Azərbaycanın coğrafi mövqeyini və müasir daşımalar infrastrukturunu nəzərə alaraq, biz potensialımız arasında şəbəkənin qurulması üzərində daha fəal işləməliyik. Burada, Xəzərin qərb sahilində, Azərbaycanın Xəzərdə ən iri ticarət donanması, müasir infrastruktur, gəmi qayırma imkanları, yeni dəniz limanı, bütün qonşularımızla bizi birləşdirən dəmir yolları var. Buna görə də münasibətlərimizdə şəbəkənin enerji qədər vacib olmasına yönələn birgə səylərə böyük ehtiyac duyulur. Əlbəttə ki, gündəliyimiz çox genişdir. Biz Avropa İttifaqı ilə Azərbaycan arasında yeni saziş üzərində işləyirik. Bunu elə indicə xanım prezidentlə müzakirə etdik.
Və ümid edirik ki, gələn ay bunu başa çatdıra bilərik. Bu, iki tərəfli əməkdaşlığımıza mühüm töhfə olacaq. Biz Şərq tərəfdaşlığı proqramı çərçivəsində iki tərəfli qaydada işləyirik. Avropa İttifaqı Azərbaycan üçün əsas ticari tərəfdaşdır. Planlarımızın icrası əlbəttə ki, ticari dövriyyəni xalqlarımızın rifahı naminə artıracaq. Əminəm ki, Avropa İttifaqı ilə Azərbaycan arasında münasibətlərin böyük gələcəyi var və planlaşdırdığımız bütün məsələlərin həllinə nail olacaq. Xanım Prezident, bir daha bizimlə olduğunuza görə təşəkkür edirik və sizə Bakıda xoş səfər arzulayıram. Burada, Bakıda çox səmimi qəbula görə çox sağ olun, cənab Prezident. Qətiyyət göstərərək, Avropa İttifaqını dəstəklədiyinizə görə minnətdarıq. Çünki Rusiyanın Ukraynaya kobud şəkildə müdaxiləsindən hətta əvvəl Rusiyanın Avropaya qaz təchizatı artıq etibarlı deyildi. Buna görə Avropa İttifaqı Rusiyadan yan keçərək daha etibarlı və etimad doğuran tərəfdaşlara üz tutmağa qərara gəldi. Və mən Azərbaycanı onların sırasında hesab etməkdən məmnunam. Həqiqətən, siz bizim üçün mühüm enerji tərəfdaşısınız. Siz təkcə təchizat təhlükəsizliyi sayəsində deyil, həmçinin iqlim neytrallığı sayəsində də hər zaman etibarlı olmuşsunuz. İndicə imzaladığımız anlaşma memorandumunu bizim enerji tərəfdaşlığımızı daha da gücləndirir. Bizim anlaşma memorandumumuzun 3 məqamını vurğulamaq istəyirəm. Birincisi, biz Azərbaycandan Avropa İttifaqına təchiz edilən qazın həcmini 2 qat artıracaq. Bu memorandum vasitəsilə biz Cənub qaz dəhlizinin genişləndirilməsi ilə bağlı üzərimizə öhdəlik götürürük. Bu artıq Avropa İttifaqı üçün çox vacib təchizat marşrutudur və onun vasitəsilə ildə 8 milyard kubmetr qaz nəql edilir. Biz bir neçə il ərzində onun ötürücülük imkanını 20 milyard kubmetrə çatdıracaq. Gələn ildən biz 12 milyard kubmetr göstəricisinə çatacaq və beləliklə Rusiyadan olan qaz təchizatının həcmini azaldacaq və Avropanın təchizat təhlükəsizliyinə ciddi töhfə verəcəyik. Memorandumdakı ikinci mühüm məqam bərpa olunan enerji ilə bağlıdır. Azərbaycan bərpa olunan enerji sahəsində nəhəng potensiala malikdir. Cənab Prezident, siz artıq bununla bağlı fikirlərinizi bildirdiniz. Xüsusilə də dənizin külək enerjisi və yaşıl hidrogeni qeyd etmək istəyirəm. Biz iki tərəfli görüşümüzdə bu mövzunu geniş müzakirə etdik. Bugün həmin anlaşma memorandumu vasitəsilə biz həmin sahədə əməkdaşlığımızın möhkəm təməlini qoyuruq. Tədricən Azərbaycan yanacaq növlərinin təchizatçısı olmaqla yanaşı Avropa İttifaqı üçün bərpa olunan enerji növlərini təchiz edən mühüm və etibarlı tərəfdaşa çevriləcək. Nəhayət, bizim qaz sahəsindəki əməkdaşlığımız iqlimlə bağlı məsuliyyətimizlə uzlaşmalıdır. Bura məsələn, metan qazının tullantıları da daxildir. Bizim memorandum bütün qaz təchizatı zənciri boyu metan qazının tullantılarının azaldılması ilə bağlı öhdəlik nəzərdə tutur. Cənab Prezident, sizinlə də bunu müzakirə etdik. Mən Azərbaycanı qlobal metan öhdəliyinə qoşulmağa dəvət edirəm. Bugünə qədər bu öhdəlik 119 ölkə tərəfindən dəstəklənib. Azərbaycan böyük tərəqqiyə nail olub və nümayiş və təqdim etməyə bir çox nailiyyəti var. Enerjidən başqa, Prezident Əliyev və mən əlaqələrimiz və əməkdaşlığımızın bütün aspektlərini müzakirə etdik. Avropa İttifaqı, Azərbaycan Əməkdaşlıq Şurasının sabah Brüsseldə iclası baş tutacaq və orada iki tərəfli əməkdaşlığımızın inkişafı müzakirə ediləcək. Biz hazırda yeni iki tərəfli saziş üzərində çalışırıq və ümid edirik ki, iş tezliklə yekunlaşacaq. Onun məqsədi iqtisadi sahədə mövcud olan güclü tərəfdaşlığı genişləndirməkdir. Avropa İttifaqı Azərbaycanın ən iri ticarət tərəfdaşı və əsas ixrac bazarıdır. Həmçinin sərmayə qoyuluşu baxımından da Azərbaycan üçün ən vacib mənbələrdən biridir. Biz bunu genişləndirmək istəyirik. Biz 2024-cü ilə qədər 60 milyon avro həcmində Avropa İttifaqı sərmayəsini
Azərbaycana yatıracağıq və iqtisadi və sərmayə planı 2 milyard avroya qədər əlavə sərmayənin səfərbər edilməsi potensialına malikdir. Həmin plan artıq icra olunur və Azərbaycanda təqribən 25 min kiçik və orta şirkətlərə dəstək verir. Həmçinin Bakı limanının dayanıqlı nəqliyyat qovşağına çevrilməsinə töhfə verilir. Bu bizim üçün sizin də qeyd etdiyiniz bağlılıq mövzusu baxımından da olduqca vacibdir. Biz bunu da müzakirə etdik. Bu mənada xalqlarımız və cəmiyyətlərimizin daha da yaxınlaşdırılması da xüsusi əhəmiyyət kəsb edir. Bu bizim qlobal qapı strategiyamızın başlıca missiyasıdır və həmçinin şərq tərəfdaşlığının mahiyyətidir. Avropa İttifaqı Azərbaycanla birgə çalışaraq Mərkəzi Asiya və onun hüdudlarından kənarda əlaqələr qurmaq arzusundadır. Biz böyük trans-xəzər əlaqələrinə dair ideya və müzakirələri böyük maraqla izləyirik və müzakirələrin dərinləşdirilməsinə töhfə verəcəyik. Nəhayət, biz vahid hava məkanı haqqında sazişi yekunlaşdırmaq istəyirik. Çünki bu, biznes, ticarət və turizm imkanlarına böyük təkan verəcək. Azərbaycan tam potensialına nail olmaq üçün investor əminliyini təmin etməlidir. Bura vətəndaş cəmiyyətinin daha da cəlb edilməsi və azad və müstəqil medianın olması daxildir. Avropa İttifaqı, Cənubi Qafqazın təhlükəsiz, sabit və firavan olmasına sadiqdir. Biz, məsələn, bu ölkədə minalardan təmizləmə sayəsində ən böyük donoruq. Biz bu vacib mövzunu da müzakirə etdik. Biz bu məqsəd üçün yeni 4,25 milyon avro yardım paketini elan etdik. Bununla yanaşı, biz bu mühüm sahədə avadanlıq və bacarıq təklif edirik. Ümumilikdə, Cənab Prezident, Avropa İttifaqı sizin regionla sıx bağlıdır. Biz tərəfdaşlığımıza dəyər veririk və bu tərəfdaşlıq zaman keçdikcə ardıcıl şəkildə daha da inkişaf edəcək və dərinləşəcək. Bir daha bizi burada qəbul etdiyinizə və anlaşma memorandumunun birgə imzalanmasına görə təşəkkür edirəm. Sağ olun.